Xanımlar yayda meyvə tərəvəzin bol olduğu mövsümdə qışa tədarük görürlər. Çünki ev şəraitində hazırlanan dondurulmuş meyvə tərəvəzin, turşuların, kompotların, mürəbbələrin dadı tam başqa olur. Bu səbəbdən elə indidən bazarlıq edib qışa hazırlıq görənlər az deyil. Azərbaycanlı qadın kimi mən də öz hazırlıqlarımı görürəm. Turşular da hazırlayıram, mürəbbələr də hazırlayıram. Nə lazımdır o şeylərə bəhməz edirik. Ən çox təbii özümüz hazırlananlardan istifadə edirik, hansı ki ev şəraitində istifadə olunan və bazarlardan ev şəraitində hazırlanmışlardan alırıq. Bununla yanaşı satışda da müxtəlif meyvə tərəvəzlərdən hazırlanan turşu və mürəbbələrə, meyvə şirələri və kompotlara rast gəlmək olur. Hər fəsildə alıcısı olan bu məhsullar paytaxt bazarlarına bölgələrdə hazırlanıb gətirilir. Bankanı qaynadırıq birinci, ikinci də qaynamış südü. Balıncan daşın altında qoyub çıxmasa, onun balıncan olmur o. Həlbəttə təhlükəsi, sveci mal alırıq, evdə həyatdan dərib, bağdan dərib, bağırıb gətirir. Orada heç bir ziyarı yoxdur. Əsasən Quba, Şəki, Qəbələ, turşuların çox hissəsi Qəbələdən gəlir. Mürəbbələr də Şəki, Quba, Bakıda da hazırlanır, zeytun, əncil, Bakıdan əsasən. Əsas evdə ev üsulü ilə hazırlanırlar olur, sənaye üsulü olanlar da var. Mütəxəssislər isə bu məhsulların evdə hər kəsin özünün hazırlanmasının əleyhinədirlər. Çünki ev şəraitində bağlanan turşular çox zaman zəhərlənmələrə yol açır. Xüsusilə də yaxşı hazırlanmadıqda pomidor turşularından istifadə ölümlə də nəticələnə bilir. Evdə şoraba hazırlamaq işindən insanlar əl çəksinlər. Bu çox qorxulu bir şeydir. Və ola bilər ki, şorabanın içərisində olan bir bakteriya böyük bir ailənin həyatına son qoya bilər. İnsanlar əgər şoraba yemək istəyirlərsə, sənaye suyundan hazırlanan şorabalar təhlükəsizdir. Çünki sənaye suyundan hazırlanan şorabalar çox ciddi yoxlamalardan keçir. Bununla belə, istər satış məqsədi ilə, istərsə də evdə istifadə üçün nəzərdə tutulan qış tədarükünün hazırlığı zamanı bəzi məqamlara diqqət yetirmək lazım və vacibdir. İlk növbədə çalışın seçilmiş meyvə və tərəvəzin içində çürümüş, yaxud da zədələnmişi olmasın. Həmçinin meyvənin və ya tərəvəzin saplağından ayrılması mütləqdir. Əks halda saplağın dibində yığılan bakteriyalar bişirdiyimiz qış tədarükünə sirayət edə bilər. Bu isə sağlamlığımıza zərər vura bilər. Zaur Həşimov, Teleseher.